Yaxşı odur ki, Türkiyə Azərbaycana ət ixracını qadağa qoymadı. Amma bütün hallarda Azərbaycan özünü, öz tələbatını daxili mənbələr hesabına ödəmək məcburiyyətindədir. Elə dünyada Rusiya-Ukrayna müharibəsi də bunu bir daha deyir. Bilmək istəyərdim, bütün bunların fonunda dünyada baş verən, davam edən müharibə, Rusiyaya qarşı sanksiyalar, Avropanın üzləşdiyi böhran və Azərbaycanın taliyyə sizcə necə olacaq? Biz belə böhranlarla, belə onsuz da ölkəmizdə də qiymət artımına hal-hazırda biz müşahidə edirik. Kəskin bahalaşma, inflyasiya göstəriciləri gözlənilirmi? Gözlənilirdən əlavə artıq bu reallıqdır. Dövlət Statistika Komitəsinin son rəqəmlərinə görə 2022-ci ilin fevral ayında ərzaq qiymətləri 2021-ci ilin eyni dövrə nəzərən 17% artıb. Yəni, Azərbaycanda biz iki rəqəmli inflyasiyanı bir o qədər də tez-tez görmürdük. Hətta rəsmi rəqəmlərə görə 17%-lik bir bahalaşma var. Və nəzərə alın ki, bu 17%-lik bahalaşma 100-dən çox məhsul səbətinin ümumi bahalaşmasıdır. Həmin o səbətdəki bəzi ərzaq məhsulları bizim qida rasionumuza daha çox istifadə olunur və həmin məhsullardakı bağlaşma hətta 20-30%-dən də yüksək ola bilir. Bu baxımdan Azərbaycan kimi ölkələrdə ərzaq qiymətlərinin bağlaşması daha vacibdir əhalinin rifahı üçün. Çünki yenə rəsmi rəqəmlərə görə Azərbaycan əhalisinin xərclərinin tən yarısını, 50%-nə yaxınını qida və ərzaq xərcləri təşkil edir. Yəni xərclədiyimiz pulun hər 2 manatından biri qidaya gedir və olan təqdirdə təbii ki, bu istiqamətdə qiymətlərin qalxması əhalinin rifahına ciddi təsir imkanlarına malikdir. Siz ət məsələsini qeyd etdiniz. Açığı, mən düşünürəm ki, Azərbaycanda ət istehsalı və təminatı ilə bağlı vəziyyət daha yaxşı və qənaətbəxşdir. Məni ən çox narahat eləyən məqam taxılla bağlıdır. Çünki bizim qida rasionumuzda çörək çox mühüm yer tutur və Azərbaycan əhalisi un qiymətlərinə çox həssasdır və rəsmi rəqəmlərə görə bizim özümüzü taxılla təminatımız 60% səviyyəsindədir. Və o 40%-lik idxalın isə mütləq əksəriyyəti Rusiyanın payına düşür. Biz taxılı əsasən Rusiyadan alırıq və bilirik ki, bu yaranmış vəziyyətlə əlaqədar Rusiyada ölkədən taxıl məhsullarının ixracına məhdudiyyətlər qoyub, qadağalar qoyub. Təbii ki, bu qısa müddət ərzində bizə hər hansı bir problem yarada bilməz, çünki ölkənin taxıl ehtiyatları var. Düzdür, onların həcmi ictimaiyyət üçün açıq məlumat deyil. Ona görə bəy, amma müharibə davam edir. Bugün Rusiya bizə taxılı satır, Ukraynadan artıq taxıl ala bilmirik. Daxili istehsal da bir o qədər çox deyil. Bütün bunları nəzərə alsa çıxış yolumuz varmı? Mən düşünürəm ki, Azərbaycanın çıxış yolu məhsuldarlığı artırmaq olar. Çünki rəsmi rəqəmlərə görə Azərbaycanda 1 hektar ərazidə məhsuldarlıq taxıl məhsullarında təxminən 30-31 sentnerə bərabərdir. Bu kifayət qədər aşağı göstərici hesab oluna bilər. Burada da əsas iki problemli məqam var. Aqrar Təhqiqatlar Mərkəzinin, dövlətin bu qurumunun bir açıqlaması var idi və məlum olur ki, Azərbaycanda taxıl əkinlərinin 65%-i su resurslarının məhdud olduğu, su problemi olan ərazilərdə həyata keçirilir. Baxımdan Azərbaycanda kənd təsərrüfatı üçün suvarmanın ciddi şəkildə təkmilləşdirilməsi və effektiv sulama sistemlərinin qurulması bədiyim çox strateji bir məsələdir. Və digər bir məsələ toxumla bağlıdır. Bu tez-tez qeyd olunmur, amma adını çəkdiyimiz o inkişaf etmiş ölkələrdə toxumların keyfiyyəti çox vacib hesab olunur. Ona görə məncə Azərbaycanda toxum sortlarının keyfiyyətinin artırılması və su resurslarının təkmilləşdirilməsi çox vacibdir.